20 və 94 nömrəli marşrut xəttlərinin ayrı-ayrı daşıyıcılar tərəfindən istismar edilməsi ilə avtobus sürücüləri arasında ötmə əməliyyatları aparılırdı, tıxaclar yaranırdı, qəzalar da baş verirdi. Üstəlik, həmin avtobusların sürücüləri sərnişinlərlə etik davranış qaydalarını da pozublar. Nəticədə isə 20 və 94 nömrəli marşrutlar sahiblərindən alınıb başqa daşıyıcı şirkətə veriləcək. Yaxşı, bunu bildik, amma bir şey bilmək istəyirik. Bu düzgündürmü ki, marşrutda nöqsanlar varsa, sürücü cəzalandırılmır, marşrut xətti sahibindən alınır. Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, hər iki marşrut xətti üzrə daşıyıcılar tərəfindən təsirli tədbirlər görülməmişdir ki, bu kimi neqativ hallar aradan qaldırılsın. Məhz sərnişinlər tərəfindən də agentliyə daxil olan müraciətlər nəzərə alınaraq bu marşrut xəttləri müsabiqəyə çıxarıldı. Deməli, dəfələrlə xəbərdarlıq edilib, vəziyyət düzəlməyib, ona görə belə edilib. Bu, rəsmi qurumun mövqeyidir. Yəni, belə mövqe doğru sayıla bilərmi? Bir marşrutla bağlı kifayət qədər çox sayda şikayətlər olduqda, hansısa sərnişin daşıma şirkətləri rəhbəri, tutaq ki, ərköyünlük eləyir, tutaq ki, Bakı Nəqliyyat Agentliyinin qərarlarına əhəmiyyət vermir, təbii ki, belə olduğu halda daha sərt cəzalara məruz qalmalıdır. Tutaq ki, hansısa bir marşrut ləğv olunur və ya hansısa bir xətt bir şirkətdən alınır, tendərə çıxarılır. Görəsən, belə tədbir sonradan yeni problem yaratmır ki, məsələn, sərnişin sürücüdən narazıdır, üstəlik getdiyi marşrut xətti də dəyişdirilir. Səhər qalxıb işə və ya dərsə gedəndə görür ki, həmişə istifadə etdiyi marşrut xətti yoxdur, işləmir artıq. Axı yenə yolda qalan sərnişin olur. Bir müddət ərzində həmin yol marşrutsuz qalırsa, təbii ki, həmin yoldan daim istifadə edən insanlar müəyyən mənada əziyyət çəkə bilirlər. Belə olduğu halda mən düşünürəm ki, burada ən çıxış yolu nədən ibarətdir? Həmin xəttə, deyək, Bakı Nəqliyyat Agentliyi və ya tutaq ki, sərnişin daşıma xidmətlərini həyata keçirən digər şirkətlərin avtobusları cəlb olsun müvəqqəti olaraq, yəni bir alternativ olaraq. Müsabiqə yekunlaşdıqdan sonra artıq hansı daşıyıcı tərəfindən istifadə, istismar olunacağı müəyyənləşəndən sonra bəli, həmin marşrut xəttlərinə daxil edəcək avtobuslarda o elan lövhələri olacaq ki, sərnişinlərlə dayanacaqda mindikdə avtobusa bilmədilər ki, artıq bu avtobusa deyək ki, Mehton Əhmədli, Qaraqaraya və yaxud da Koroğlu metro stansiyasında minərkən yəni bilməli ki, bu artıq beynəlxalq avtovazala gedir və yaxud da qismət şadlıq evinə. Bundan sonra da hər hansı marşrut xəttinin sürücüsü təhlükəli sürəcəksə və sərnişinlərlə kobud davranacaqsa, sərnişinlərin şikayəti buna görə olacaqsa, bu vaxt həmin marşrut daşıyıcı şirkətdən alınacaq, başqa bir şirkətə veriləcək. Bununla bağlı sərnişin daşıma şirkətlərindən birinin də mövqeyini almaq istədim. Amma şifayət edilər ki, nə deyək, qərardır, necə deyirlərsə, elə də edəcəyik.